Əziz dostlar, 2022-ci ilin Kia Forte GT-Line çıxır. Maşın 1.6 motor, 94.000 yürüyüşü var. 6.500 dirhəm start qiymətlə maşını qoyublar aksiyona. Deməli, ön hissəsində maşının qabaq kapotunda abritsovka aşağı setkalarına zədəsi var. Sağ farasında abritsovka bufer təmirə yer aldı, setkalar alınacaq və sağ krılosunda zədəsi var. Krılonu da istəyə uyğun təmirdə etdirmək olar, dəyişmək olar. Qapısının burasında zədəsi var, krılo çıxıb qapını. Sağ maşının zədəsiz. Arxasında gördüyünüz kimi maşının zədəsi yoxdur. Və sol hissəsi maşının zədəsiz. Açarsız daxil olma kör nöqtənin sensoru var maşında. Qara koca parça salon. Gördüyünüz kimi GT-Line özündə məxsus oturacaqlar. Qırmızı tikişlərlə. Qara tavan. Bir dənə rulo araba qasılıbdır maşında. Böyük monitorla da çox sərgəli maşın salonu var. Əziz dostlar, videona baxa bilərsiniz. 1.22-dir. Kim istəsə əlaqə saxlasın, gözəl qiymətə bu maşını əldə edə bilər.